Baş məşqçi kimi ilk qələbəniz həm də milli komanda tarixinin ən böyük hesablı qələbəsinə təsadüf elədi. Fikirlərinizi öyrənək. Çox sağ olun, təbriklərə görə. İlk öncə bu yağışlı havada bizi tək qoymayan azarkeşlərə təşəkkür eləmək istəyirəm. Əlbəttə bu il ilk oyunumuz idi və bilirik hara hazırlaşırıq. Çünki bu oyunlar oyundan oyuna komanda daha yaxşı olmalıdır. Bu təlim məşqlər bizim üçün vacibdir. İnşallah hava həqiqətən meydança ağır oldu, amma futbolçularım əllərindən gələni çalışdılar eləməyə. Məncə iki hissədə başqa heyətlərlə oynadıq. İnşallah ikinci oyuna da tam bərpa olacağıq və çalışacağıq ki, o oyunu da qalib gələk. Bəli, elə növbəti qarşılaşmadan danışdınız. Sierra Leone millisi ilə üz-üzə gələcək. Bugünkü rəqibdən daha ciddi rəqib saymaq olar. Həmin oyunla bağlı da qısa fikirlərinizi öyrənək. Əlbəttə fərqli rəqibdir. Bilirik ki, belə onlar daha bunlardan yaxşıdırlar. Amma yenə də bizim üçün hər rəqib önəmlidir. Qalib gəlmək lazımdır. Çünki qarşımıza məqsəd qoymuşuq. Bu məqsədə çatmaq üçün rəqiblərin gücü də bilirik. Nə qədər güclü olsa bir o qədər bizim üçün də sınaqlar daha yaxşı nəticə verə bilər. Milli komandamızın əldə etdiyi qələbədə hesab rekordundan danışdıq. Ümumiyyətlə, rəqibin gücünü nəzərə aldıqda maçdan öncə belə bir rekorda getmək, rekorda əldə eləmək kimi bir planınız vardımı, yoxsa sadəcə qələbəni düşünürdünüz? Bilirsiniz, bu oyunlar nə yaxşıdır, futbolçularımızın özlərinə inam qayıdır, qol vurmaq istəyirdilər. Güclü rəqiblərə qarşı da çalışırdıq qol vuraq. Yəni bunu Fransa ilə də göstərdik, Ukraynada da göstərdik. Amma bu oyunlar yoldaşlıq görüşləridir. Bizim imkanımız olur hər kəsə meydansiyada şans verək və onların performansını görək. İstəyirdik qol vurmaq. Həqiqətən futbolçuların bu təlim məşq toplanışına çox həvəsli gəlmişlər. Görsənirdi bu. Klublarda da maraqlı, çempionatın maraqlı yerindəyik. Yaxşı formadadırlar. Gərgin oyunlar gedir. Ona görə məncə futbolçular istəyirdilər, yəni qol vurmaq. Təbrik edirik sizi. Milli komandanın baş məşqçisi kimi ilk qələbənizi qazandınız. Növbəti oyunlarda uğurlar arzulayırıq. Sağ ol. Beləliklə,